Salam, xoş gördük hər birinizi. Bu həftənin seçilən sualı əmək haqqının birgə maliyyələşdirilməsi proqramına hansı işə götürənlər müraciət edə bilər və işçilərin əmək haqqının bir hissəsi hansı formada maliyyələşdirilir olub? Cavabı təqdim edirik. Əmək haqqının birgə maliyyələşdirilməsi proqramı işsiz və iş axtaran şəxslərin məşğulluğunu təmin etmək, işə götürənləri həvəsləndirmək məqsədi ilə işə götürənlərə boş iş yeri üzrə işə götürdükləri işçinin əmək haqqının bir hissəsinin maliyyələşdirilməsi üzrə xidmətdir. Dövlətə və bələdiyyəyə məxsus hüquqi şəxslər istisna olmaqla son bir ildə fəaliyyətdə olan, müəyyən edilən prioritet iqtisadi sahələr və peşələr üzrə vakansiyası olan və ya yeni vakansiya yaradan işə götürənlər proqrama müraciət edə bilərlər. Sosial iş yerlərində müvafiq göndəriş əsasında bağlanılan əmək müqaviləsi ilə işə götürülmüş işçilərin əmək haqqı 3 aydan az və 12 aydan çox olmayan müddətdə maliyyələşir. Hər bir işə götürən üzrə əmək haqqlarının maliyyələşdirilməsi proqramına cəlb olunacaq işçilərin sayı, həmin işə götürənin işçilərinin ümumi sayının 20%-dən, həmçinin hər bir işə götürən üzrə 30 sosial iş yerindən çox olmamalıdır. İşə götürən tərəfindən əmək haqqları maliyyələşdirilən iş yerləri üzrə əmək haqqının məbləği, maliyyələşdirilməsi nəzərdə tutulmayan eyni vəzifə üzrə digər iş yerləri üzrə əmək haqqının məbləğindən 10%-dən çox fərqlənə bilməz.